Paytaxt ərazisində baş verən kütləvi davada isə 2 nəfər bıçaqlanıb. Hadisə Binəqədi rayonunda qeydə alınıb. Cavad xan küçəsində dava yaranıb və bu zaman 17 yaşlı Əli Qəhrəmanlı, 16 yaşlı İsmail Salayev bıçaq xəsarətləri alıblar. Yaralılar xəstəxanaya gətiriliblər, onlara lazımı tibbi yardım göstərilib, kürək nahiyəsindən zərbə alan Əli Qəhrəmanlı palataya yerləşdirilib. İsmail Salayevin xəsarəti yüngül olduğundan ambulator müalicəyə buraxılıb. Polis əməkdaşları hadisə yerinə baxış keçiriblər, zərər çəkənlərin ifadələri alınıb, faktlarla əlaqədar cinayət işi açılıb.